Hər qapını pul açmır. Açılan hər qapıda pulun rolu olur. Amma hər qapını pul açmır. İnsan şəxsiyyəti, insanın ictimai-siyasi fəaliyyətlə məşğuldursa və yaxud da peşəsi ilə məşğuldursa, professionallığı, yanaşması, ən başlıcası necə insan olması rol oynayır. Hə, pul olanda daha yaxşı olur, daha asan yollar arayırsan, amma hər qapı pulla açılmır. Hər iş pulla həll oluna bilməz. Hər iş də pulla həll oluna bilməz. Elə şeylər var ki, o bir sözün dəyəridir, o hər şeyə bərabərdir. Hər şeyə bərabər. Milyardlar verərsən, o sözü ala bilməzsən, amma bir insanın kişiliyi, xarakteri, bir insanın yanaşması, bir insanın münasibəti hər şeyi həll edir. Hə, pulun olması çox yaxşı bir şeydir. Arzu edirəm cəmiyyətimizin bütün üzvlərinin hamısının imkanları çox yaxşı olsun, rahat olsunlar, hüzurlu olsunlar. Pul hüzurlu yaşamaq üçün, rahat yaşamaq üçün təminatdır, amma hər şey demək deyil. Rahatlığın və hüzurun əldə olunması üçün pul vacibdir. Amma hər şeyi əldə etmək üçün pul rol oynamır.